Dost mərkəzlərində yerləşən vahid əlaqələndirmə mərkəzləri, şəhid ailələri, qazilər və vətən müharibəsi əlillərinə bir pəncərə prinsipi ilə xidmət göstərir. Mərkəzə vətəndaşlar 5 mərkəzi və 12 yerli icra hakimiyyəti orqanlarının xidmətindən yararlana bilirlər. Ümumilikdə ölkə üzrə isə 11 vahid əlaqələndirmə mərkəzində vətəndaşlara 50-yədək yerli və 5 mərkəzi icra hakimiyyəti orqanlarının xidmətləri təklif olunur. Bura Müdafiə Nazirliyi Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin xidmətləri daxildir. Xidmətlərə həmçinin qazilərin müalicə və reabilitasiyası məqsədi ilə onlara mərkəz tərəfindən sanatoriya kurort putyovkalarının verilməsi də aiddir. Günümüzdə bu xidmətlərdən yararlanan müharibə iştirakçıları xidmətin təşkilindən razılıqlarını bildirirlər. Mən hər ildə bir də mənə sanatoriya göndərirlər. Sonra bizim kitekimiz yenə də bu dost xidmətinə, yenə də mən görürəm Şaqan polisanatına, veteranlar xəstəxanasına. Allah hamının canını sağ eləsin. Çox layiqli mənə köməkli edirlər. Çox layiqli baxırlar bizə. Çox yaxşı, sağ olsunlar. Hamısı. Elə ki, yenə də deyirəm, prezidentimizin Allah canını sağ eləsin, Mehriban xanım canını sağ eləsin. Hal-hazırda dost mərkəzlərinə 30 minə yaxın müraciət olmuşdur və ümumilikdə vaydalma mərkəzlərinə 40 minə yaxın müraciət olmuşdur. Və bunlardan əlavə olaraq isə çağrı mərkəzi vasitəsilə də vətəndaşlara 100 minə yaxın zənglərə cavab verilmişdir. Son dövrlərdə vətəndaşlar daha çox Müdafiə Nazirliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri üzrə müraciətlər çoxdur. Bu müraciətlər isə vətəndaşlara yerindəcə arayışların təqdim edilməsi, Müdafiə Nazirliyi üzrə veteranlıq, orden və medala təltiflə əlaqədar müraciətlərin qəbulu, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri üzrə isə özünəməşğulluq tədbirləri, sosial ictimai işlər, vakansiyalar barədə məlumatlar, əlavə olaraq müvafiq arayışların verilməsi, təqaüdlərin, pensiyanın, sosial müəmmətlərin təyin olmasına bağlı sənədlərin qəbul olmuşdur. Hazırda Prezident İlham Əliyevin fərmanı ilə təsdiq olunan 26 xidmət vətəndaşların ixtiyarındadır və müraciət olacağı təqdirdə bu sayın artırılması mümkündür.